Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda Profesorun qızı Azərbaycan Tibb Universitetinin Mikrobiologiya və İmmunologiya Kafedrasının əməkdaşı Profesor Nigar Ağayevanın qızı dünyasını dəyişib. Bir az bildirir ki, ölkə azın əldə etdiyi məlumata görə Profesorun qızı Şəms Xudiyeva uzun müddətdir ürəyində yaranmış problemdən əziyyət çəkirmiş. ARB TV-nin sözbaz verilişinin növbəti qonağı müğənni Niyam Salami olub. Müğənni maraqlı açıqlama verib, tək yaşamıram, mən də insanam. Sadəcə olaraq qadın mənim əsəblərimi cilovlaya bilmir, ancaq yanımda bir kişi olmalıdır. Qadın adamı xırdaçılığa aparır. Kişi kişiyə nə isə deyəndə haradasa inanır, amma qadında elə şey yoxdur.